Respublika ehemmiyetli Quba-Qusar avtomobil yolunun 9. kilometrindən ayrılan Alpan Kürkün Susay istiqamətində tikinti işlərinə başlanılıb. Susay-Xınalıq avtomobil yolunun sözü gedən hissəsinin uzunluğu 24 kilometr təşkil edir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqədar Şöbəsindən bildirilib ki, Xınalıq kəndinin ölkəmizdə turizm üçün əhəmiyyəti və əhalinin alternativ yolla rahat gediş-gəlişinin təmin edilməsini vacibliyi baxımından 24 kilometr uzunluğunda Quba-Susay avtomobil yolunun yenidən qurulması və bu yolun davamı olaraq əlavə 30 kilometr uzunluğunda Susay-Xınalıq həmçinin sözü gedən yoldan 4,8 kilometr məsafədə dağlıq ərazidə yerləşən Qırız kəndinə gedən avtomobil yolunun tikintisi zərurəti yaranıb.